Bugünkü qonağımız Azərbaycan Milli İstiqlal Partiyasının yaradıcısı və lideri Etibar Məmmədovdur. Etibar bəy, çətin sual verilişinə xoş gəlibsiniz. Azərbaycan Milli İstiqlal Partiyası 10-cu qurultayını bu günlərdə başa çatdırdı. Siz bəyan etdiniz ki, artıq böhran arxada qalıbdır, yeni dövr başlayır. Azərbaycan Milli İstiqlal Partiyası üçün yeni dövr nə deməkdir? Böhran arxada qalıb yeni dövr başlayır deməkdir ki, nizamnamədə nəzərdə tutulan müddətdə qurultay keçilmədiyi üçün, rəhbər orqanlar seçilmədiyi üçün bu istənilən partiya üçün böhran hesab oluna bilər və həmən müddət başa vurulmuşdu və növbəti qurultayın vaxtı gəlmişdi və həmən növbəti qurultayda vaxtından gec olaraq başladı və yeni seçkili orqanlar formalaşdı. Bu demək ki, partiyada nizamnamı uyğun orqanlar formalaşır və böhran arxada qalıb. Bir yeni dövr isə ölkədə olan yeni situasiya ilə bağlıdır. Seçki ərəfəsi situasiyadır. Azərbaycanda siyasi münasibətlərin yenidən qurulması mənim fikrimcə dövrü başlayır və başlamalıdır və partiyanın da bu prosesdə iştirakı vacib məsələlərdən biridir. Siz qeyd edibsiniz ki, partiya seçkilərdə fəal iştirak etməlidir. Özünüz necə? Seçkilərdə namizədliyinizi irəli sürəcəksinizmi? Mənim fikrimcə siyasi qurumların daha çox fəallaşması ayrı-ayrı şəxslərin fəallaşmasından daha vacibdir. Çünki istənilən ölkədə siyasi situasiyanı ayrı-ayrı şəxslər yox, ayrı-ayrı şəxslərin təmsil olduğu siyasi qurumlar formalaşdırmalıdır. Və o baxımdan da mənim üçün daha vacib, daha maraqlı partiyaların, siyasi qurumların bu prosesdə iştirakıdır və təbii ki, birinci növbədə mənim üçün maraqlı olan Milli İstiqlal Partiyasının bu prosesdə necə iştirak etməsidir. Özünüz seçkilərdə namizədliyinizi irəli sürəcəksiniz? Özünün namizədliyimin olub-olmaması daha sonraki dövrün situasiyasından asılı olacaq. Ölkədəki ictimai-siyasi durumu necə qiymətləndirirsiniz? Azad, demokratik, ədalətli seçkilər keçirmək üçün imkan varmı? Hələlik o imkanlar çox dumanlı görünür və bunun olması dövlət üçün də, millət üçün də çox vacib şərtlərdən biridir. Çünki dövlətin, millətin möhkəmliyi onun siyasi strukturlarının necə formalaşmasından, necə dayanıqlı olmasından asılıdır. Və mənim fikrimcə bunda hakimiyyətdə olanlar da maraqlı olmalıdırlar və hər bir özünü bu millətə mənsub hiss edən insan bunda maraqlı olmalıdır. Qurultaydakı çıxışınızda qeyd edibsiniz ki, ölkədə hakimiyyət bir və ya bir neçə ailənin əlində cəmləşmək üzrədir. Yəni, belə ehtimallar var. Bu ailələr hansılardır? Kimi nəzərdə tutursunuz? Yəni, ölkədə dövlət strukturlarından ailə mənafiləri üçün, ailə məqsədləri üçün, ailələrin mənafilərini möhkəmləndirmək üçün istifadə edən qrupların mövcudluğu heç kəsə sir deyil. Bu, dövlət üçün təhlükələrdən biridir. İstənilən ailə var olmağa haqlıdır. İstənilən ailə yaxşı yaşamaq üçün əlindən gələni eləyə bilər. Ancaq dövlət resursları hesabına ayrı-ayrı ailə monopoliyaların yaradılması bu dövlətin ziyanlı olan bir şeydir və mən də bu təhlükənin olmasını hamının nəzərinə çatdırmışam. Seçkilər dövründə iqtidar-müxalifət mübarizəsini necə qiymətləndirərdiniz? Yəni, necə proqnozlaşdırırsınız? Əsas mübarizə nə vaxta təsadüf edəcəkdir? Hansı partiyalar arasında olacaqdır və yaxud qruplar arasında olacaqdır? Mənim fikrimcə daha çox iqtidar daxili qruplaşmalar arasında mübarizə kəskin olacaq. Çünki son illərdə siyasi müxalifətin siyasi səhnədən çıxarılması üçün əllərindən gələni ediblər və siyasi müxalifətin zəiflədilməsi üçün bütün dövlət resurslarına istifadə olunub və o da təbii bir haldır ki, boşluq da olmalıdır və siyasi müxalifətin siyasi səhnədən kənarlaşdırılması onu gətirib, klassik model ondan ibarətdir, onu gətirib çıxarır ki, iqtidarın öz daxilində daxili müxalifət yaranır və bugün də onların üzə çıxması prosesi qaçılmazdır. Mən belə hesab edirəm ki, seçki ərəfəsində onlar üzə çıxacaqlar. Bu 5 il ərzində hökumətin fəaliyyətini necə qiymətləndirirsiniz? Hökumətin fəaliyyəti ümumiyyətlə xalqa yaxındırmı? Hökumət var ki, onda fəaliyyət olsun. Hökumət yoxdur bir Azərbaycanda və Azərbaycanda konstitusiyaya görə hökumət funksiyasını yerinə yetirən Nazirlər Kabineti var. Onun da mövcudluğu heç kəsə bəlli deyil
öz mövcudluğunu biruzə verə bilmir, fəaliyyət göstərə bilmir. Çünki hökumətin başçısı demək olar ki, yoxdur. Ona görə də mənim fikrimcə bəlkə də konstitusiyon bir dəyişiklik etməyə ehtiyac var ki, Nazirlər Kabineti ləğv olunsun, əvəzində elə prezident həm də baş nazir funksiyalarını yerinə yetirsin. Qısaca iki sualım var. Kür və Araz çaylarının daşması zamanı hökumətin fəaliyyəti bir növ sınaqdan çıxdı. Necə qiymətləndirirsiniz? Hansı nazirliklər daha fəal işlədi? Hökumət bütövlükdə necə özünü göstərdi? Hökumət heç bir şəkildə özünü göstərə bilmədi orada. Çox pərakəndə bir fəaliyyət göstərdirdi. Və açıq aydın görünürdü ki, həmən nazirliklər ancaq hadisələr baş verəndən sonra, haradasa damba partlayandan sonra orada fəaliyyət göstərməyə çalışırlar. Yəni, normal onlara baxanda normal fəaliyyət göstərən Fövqəladə Hallar Nazirliyinin fəaliyyətidir. Çünki onlar hansı hadisələr baş verəndə harada nə iş görmək lazım olduğunu görünür ki, planlaşdırmışdılar. Siz çıxışınızda Xarici İşlər Naziri Elmar Məmmədyarovun Dağlıq Qarabağda rəy sorğusu keçirməklə bağlı bəyanatını dövləti cinayət adlandırıbsınız. Yenə də belə hesab edirsiniz. Doğrudan mı rəy sorğusu keçirmək dövləti cinayət? Ümumiyyətlə, xarici siyasət prioritetlərinə münasibətiniz necədir? Yəni, bilirsiniz, hər bir nazir birinci növbədə konstitusiya ilə tanış olmalıdır, konstitusiya müddalarını bilməlidir və öz başına özünün ağlına gələn fikirləri dövlət adından nə danışmalıdır, nə də vəd verməlidir. Onun vəd verdiyi rəy sorğusu konstitusiya zidd bir müddadır və hər hansı nazir də bunu deyirsə dediyinə görə məsuliyyət daşımalıdır. Qərbin demokratiya çağırışları və real hərəkətləri siz necə görürsünüz? Yəni, çağırışlarla real hərəkətlər arasında ziddiyyətlər varmı? Çox böyük ziddiyyətlər də var, çox böyük uyğunsuzluqlar da var. Qərbin maraqları bir çox hallarda daha çox onların strateji, hərbi maraqları, iqtisadi maraqları imkan vermir ki, onlar bu ölkələrdə, bu regionlarda demokratiyanın inkişafına yardımcı olsunlar. Bir çox hallarda isə onlar buna mane olurlar. Mənim fikrimcə mədəniyyətlər arası, sivilizasiyalar arası uyğunsuzluq konsepsiyası burada özünü göstərir və təəssüf ki, qərb dövlətlərinin bir çoxun rəhbərliyində bu konsepsiyaya uyan insanlar fəaliyyət göstərdilər və onların fikrinə görə də bu ölkələrdə demokratiyanın qurulması mümkün deyil. Bu baxımdan da bizim hakimiyyətdə olan bir çoxları üçün də bu göydən düşmə bir şey olur ki, biz özümüz çox inkişaf etmiş təbəqəyik. Ancaq xalq bu demokratiyaya hazır deyil. Və qərbdə olanlar da bu fikrin bir çoxları tərəfdarıdırlar. Onun görə də onlar o nümunələrin qarşısını almaq istəyirlər ki, bu ölkələrdə demokratiya qurulması mümkün deyil. Və yeganə də bu demokratiya hazır olan ölkə, demokratik ənənələri artıq formalaşmış ölkə, müsəlman ölkəsi Türkiyədir və onun da qarşısını kəsməklə bu ölkələrdə bunun mümkün olmamasını sübuta yetirmək istəyirlər. Və Türkiyədə yeganə ölkədir ki, dövlətçilik ənənələri 700 ilə 7 əsrdir ki, davam edir, fasiləsiz olaraq davam edir və bu ölkə heç bir zaman başqa bir dövlətin müstəmləkəsi olmayıb və o çox normal bir nümunəyə çevrilə bilər və ondan sonra isə həmən nümunənin davamçısı da Azərbaycan ola bilər özünün mədəni səviyyəsinə görə, iqtisadi səviyyəsinə görə. Sadəcə burada həmən demokratiyanın inkişafı üçün şəraitin yaradılmasına ehtiyac var. Təəssüf ki, bir çoxlarının bunda marağı yoxdur, ancaq biz özümüz ona çalışmalıyıq ki, onlar məcbur olub bu maraqları qəbul etsinlər. Çox sağ olun, verilişimizə gəldiyinizə görə təşəkkür edirik. Çox sağ olun.